Salam, sabahınız xeyir. Leyla üşüyür, hava soyuqdur. Yüngül var, uşaq da var. Yaxşı olasınız siz de, özünüzü qoruyun. Mən də çalışıram. Səhər tezlənən biraz tez gedirəm. Çünki sürprizlərim dayanmır. İlin sonudur. Yarışmalarım çoxdur. Yəni ona görə mən deyirəm ki, vaxtında dərsə gəlin ki, tez gündəliyimizi də yazaq. Dərslərimizi də təkrar edək. O bəzi ağzı göyçəklər deyir. Müəllim, sən uşaqlara nə öyrədirsən? Artıq bütün gün əlində telefon, nə bilim. Həmin o insanlara demək istəyirəm ki, mən sizin kimi oturmuram. Mənim gecəm, gündüzüm də bax burada düşünməkdir. Mən yüz ölçü bir biçirəm. O həmin o deyənlər var ha, gəlsin otursun. Mənim elədiyimin heç nə demirəm. 50%-ni dəstək eləsin, deyərəm bacarır. Amma 100 ildə qala onu deyənlər bacarmaz. Amma məni dəstəkləyənlər bilir ki, yəni bunu onlar deyir. Ona görə də onlar məni çox istəyir və onlar məndən çox şey öyrənmək istəyir. Fikirlərimi, ideyalarımı çox bəyənirlər. Əslində mən bu kanalımı bir hardasa 3 ilə yaxın da açmışam da. Yəni mənə də xahiş elədilər ki, Leyla müəllim aç. Sənin fikirlərin, sənin ideyaların bizə maraqlıdır. Sən də hər şeyi WhatsApp-da paylaşırsan. WhatsApp-da orada problemlər olur da, yəni açılmır, eləmir. Amma YouTube kanalına qoysan, həm orada qalacaq işlərin, həm də ki, biz də görəcək və biz də yararlanacaq. Və elə də oldu, təşəkkür edirəm ona. Yəni, indiyə qədər də onunla nə əlaqəm var. Allah razı olsun. Ağlağıldan üstündür, mən fikirlərə qoşuluram bəzən. Bəzən də qoşulmuram, o yersiz danışanlara heç qoşula bilmirəm. Çünki mənə çatmır ki, bu insanlar necə düşünür. O 100% onlar mənə yazanda bəlkə də başlarında başları ağrıyır, baş ağrı var. Nə bilim, yoxsa istəmirlər ki, belə bir yaxşı müəllimlər olsun. Özlərimi görməyib. Düzdür, özləri görmür. Deyir ki, uşaq, nə bilim, uşaq gecikər də, uşaq istədiyi kimi saçı yığar da. Nə bilim, nənim. Onlar çox məsuliyyətsiz şagirdlər olublar, ya da məsuliyyətsiz valideynlər olublar. Nə oldu? 99% valideynlər, 90% valideynlər mənimlə razılaşır. Amma siz razılaşmırsınızsa, demək problem sizdədir. Mən bəli bu kanalımı müəllimlər üçün, valideynlər üçün, şagirdlər üçün açdım. Və onların hamısına təşəkkür edirəm. Böyüyürük, böyük ailə. Heç mən heç elə inanmazdım ki, bu qədər seviləcək şagirdlərlə birlikdə. İnşallah qarşıda çox gözəl bir işlərimiz gəlir. Və ola bilər ki, bəzən hansısa bir videonu çəkərəm, sizin xoşunuza gəlməz mənə abunə olanlar. İradlarınızı bildirin. Yəni, qəbul edirəm. Allah razı olsun. Çatıram artıq məktəbə. Gedim bolucularımla görüşüm. Onlar da çox aktivdirlər. Bir dəqiqə dayana bilmək.